Milli Məclisin sədri Sahibə Qafarova Ermənistan Milli Assambleyasının sədri Alen Simonyanla görüşdü. Laçın istiqamətində yolu azaraq əsir düşən hərbçimiz ailəsinə qovuşdu. Allah. 32 illik həsrətin acı sonu. Ümidliydi ki, bəlkə sağdılar, bəlkə gələrlər. Gəldik burada, axtardıq, yoxdular. Xocalıda qalıqları aşkarlanan qadının övladları İTV Xəbərə danışdı. Futbol dünyasında növbəti qalmaqal. Real Madridin keçmiş futbolçusu Robinho niyə həbs edildi? Dünyanın ən xoşbəxt ölkəsi hansıdır? Salam, xoş gördük, hörmətli tamaşaçılar. İTV Xəbər efirdədir. Studiyada Leyla Abdullayevadır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Prezident İlham Əliyevi Novruz bayramı münasibətilə təbrik edib. Təbrik məktubunda deyilir. Əsrlərə söykənən qədim ənənə olan Novruz bizə ümid və bərəkət dolu günləri müjdəliyir. Ortaq mədəniyyətimizin mühüm hissəsi olan bu əlamətdar gündə dostluq və qardaşlıq əlaqələrimizin daha da güclənəcəyinə əminəm. Qardaş ölkənin başçısı həmçinin bu ilin xalqımız üçün yeni fürsətlər və uğurların yaşanacağı bir il olmasından ümidvar olduğunu bildirib, Azərbaycan xalqına xoşbəxtlik və firavanlıq diləyib. Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova və Ermənistan Milli Assambleyasının sədri Alen Simonyan arasında İsveçrənin Cenevrə şəhərində görüş keçirilib. Actually, this is your study room. And we are prepared to take peace reigning, also security reigning, friendship reigning, and thank you. And we are happy to have both of you here, and we believe with yourselves, but also with yourselves and us as well. Davam edirik. Novruz günlərində Pənahovlar ailəsi iki qat bayramı qeyd edir. Laçında əlverişsiz hava şəraitində azan Azərbaycan hərbçisi Ruslan Pənahov Novruz bayramında doğulduğu Şəmki rayonuna gəlib və ailəsinə qovuşub. Ailənin sevinç anlarına əməkdaşlarımız da şahid olub. Ötən gündən Ruslangilin evində iki qat bayram əhval ruhiyyəsi yaşanır. O Şəmkirə yaşadığı evə gəlib, ailəsinə qovuşub. Bu his bir başqa hissdir. Çox sağ olun. Bu hissi bizə yaşadanlara çox sağ ol deyirəm. Devlətimizi Allah qorusun. Dünyamızı qorusun. Dünyamızda sülh olsun. İnsanlar sevinclə yaşasın. Heç kəs kədər görməsin. Çox sağ olun. Çox minnətdaram hamıya. Bu işdə əziyyəti olanların hamısına çox sağ ol deyirəm. Biz gözlürdük ki, tez bir müddətdə gələcək. Elə də oldu. Dünkü gündə bayramdır. Bayram gündə uşağımız yanımızdadır. Çox xoşbəxtiyik, çox sevişdiyik. Allah devlətimizi qorusun. Fevralın 28-də Ruslan Pənahov xidmət etdiyi Laçın istiqamətində əlverişsiz hava şəraitində azaraq qarşı tərəfə əsir düşdü. Ermənistan tərəfi daha sonra martın 5-də Ruslan Pənahovu Azərbaycan tərəfinə qaytardı. Məhz aradan keçən bu günlər ərzində Ruslan Pənahov evlərinə ötən gün martın 21-i axşam saatlarında gəldi və o ailəsi ilə birlikdə hazırda bayramı qeyd etməkdədir. Fevralın 28-də azaraq əsir düşən Ruslan Pənahov barədə Ermənistan tərəfi açıqlama yayaraq şərti sərhədi keçən Azərbaycan əsgərinin saxlanıldığını bildirdi. Daha sonra isə Ermənistanda ona qarşı uydurma ittihamlarla cinayət işi açıldı. Ruslan Pənahov müstəntiqin qərarı ilə həbs olundu. Martın 4-də isə Ermənistan İstintaq Komitəsi Azərbaycan hərbiçisi ilə bağlı cinayət təqibinə xitam verdi. Və Ermənistanla Azərbaycan arasında əldə edilmiş razılaşmaya əsasən Ruslan Pənahov Azərbaycana təhvil verildi. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Ləman Abbaslı, İTV Xəbər, Şəmkir.
Laçın 32 il sonra yenidən çiçəklənir. Laçınlılar öz dədə-baba yurtlarını elə öz əlləri ilə qurub yaradırlar. Əməkdaşımız Xəyal Əzizin Zabuxdan hazırladığı sürjeti təqdim edirik. Namiq dayının ailəsi Laçına ilk köçənlərdəndir. Zabuxda hamı ailə başçısını illərin kebabçısı kimi tanıyır. Namiq Abbasov bu yaxınlarda kənddə baş tutan ilk xeyir işdə qolunu yenidən çırmalası da, deyir ki, növbəti xeyir işlər üçün lazım olan masa və oturacaqları şəxsən öz əlləri ilə düzəltməyi əhd eləyib. Qərara gəldim ki, heç olmasa bir mağarın üstü olun, xeyir iş üçün bir mağarın üstü olun, stulun üstü olun, düzəldim. Elə bir ki, bizə çətinlik olmasın da gələcəyimiz üçün. 6 dənəsini düzəltmişik. İndi fikrimiz də var, 12 dənə eləyək də, hər tərəfə 6-6 gedir. Qazanaltılar düzəldirik, belə 4 gün 3 metr uzunluğunda bir dənə düzəltmişəm. 2 metr uzunluğunda bir dənə. Biri qazla olacaq, biri elə bir odunla pişirmək üçün də, yemək zat pişirmək üçün. Qazanaltılar deyirlər onu bizdə. Bir də bir mangal düzəltmişəm 2 metr uzunluğunda. Laçına qayıdandan bu ailədə hər kəs öz bacardığı işlə məşğul olur. Məsələn, bu cavan oğlan Namiq dayının sənətini davam etdirmək arzusundadır. Evin kiçik nəvəsi isə nənəsinə ailənin balaca təsərrüfatının işlərində kömək eləyir. Kənd yeridir, adam istəyir ki, hər şeydən saxlaya. Töyük, cücə, hündüşka, heyvan, hər şeyi saxlamaq istəyir adam. Oğlum gətirib ki, damazlıq eləyək hündüşkalardan, nə bilim töyükdan. Damazlıq eləmək üçün. Həm də ki, istifadə olunur da. Bir lazım olana veririk, pay veririk, yumurtasından veririk. Uşaqlarımız yeyir. Mən əvvəl burada olanda elə bil ki, məktəb kitabxanasında işləyirdim. İndi də ta yaşdaşmışam axı, heç nə işə yararlı deyiləm. Ancaq belə işlər görürəm. Sumayə xala deyir ki, doğma torpağın tikanı da baldadır. 30 illik niskildən həsrətdən sonra ata-baba yurduna qayıdış, ömrünə ömür calayıb. Nə qədər ki, dizinin taqəti var, bir çəyinin beyazına əhəmiyyət vermədən ailəsinin təsərrüfatını genişləndirməyə kömək olacaq. Xəyalə Əziz, Rizvan Əkbərli, İTV Xəbər, Laçın. Fevralın 21-də Xocalıda qazıntı işləri zamanı kütləvi insan qalıqları aşkar olunub. 8 nəfərin şəxsiyyəti müəyyən edilib. İstintaq materiallarına əsasən adları açıqlanan şəxslərin hamısı Xocalı soyqırma ərəfəsində itkin düşənlərdir. Sümükləri aşkarlananlardan biri Xocalıda ermənilər tərəfindən törədilən cinayətin qurbanı olan Bəsirə Məhərrəmova ilə bağlı hazırladığımız sürjeti təqdim edirik. Xocalıya ayaq basanda adam belə hiss edir ki, müqəddəs torpaqlara getmişsən. Bura mənim üçün Məkkədir, Mədinədir. Bura mənim atamın, anamın məzarı olan torpaqdır. Gör bir damcı məzara nə qədər adam yerləşdiriblər. Gözümün sıcaq dərir. Ayata, ayata səsimizə səs verin. Axı, biz bunları sizin qəbrinizdə gətirməliydik. Xocalıda çox faciələr qətliamlar oldu. Hər biri ayrı dramla sonlandı. Ancaq onların dramı 32 il sonra sonlanıb. Onlar Məhərrəmovlar ailəsidir. Birinci sinifi burada yəni getmişəm. Hər gün olsa atışmaydı, yəni biz hər gün güllə boran altındaydıq. Məktəb də yaxın idi bizə, yəni biz hər gün məktəbə gedəndə yəni atəş altında yəni gedirdik məktəbə. Güllədən qaçıb evə gəlirdik, məktəbin zirzəmisinə düşürdük. Yəni xatirə ancaq belədir. Yəni xoş xatirələr yadıma gəlmir. Bəlkə bu üzücü xatirədir deyə yadımda qalıbdır. Anam atam bizi götürdü, 5 uşaq. Keçidi Ağdam istəyir. Özləri təşrar qayıtlar, Xocalıya ki, biz torpağı qoyub qaçan deyilik. Bizi bibim gildə saxladılar. Biz babam gildə idik. Biz də 3-4 gün sonra bizə məlumat gəldi ki, itkin düşüblər, xəbər yoxdur. 32 ildə bundan bir xəbər, əsərimiz yox idi, heç bir məlumat yox idi. 32 ildə gözləyir diyorları. 32 ildən sonra bu məzarlıq aşkarlandı. Amma onda hiss elədim. Çibirləri görən hiss elədim, mənim doğmalarımdır. İndi anamın çıxıbdı, DNK-sı
uyğun gəlir. Atamı da gözləyirik. Biz bu xəbəri eşidəndə eyni 26 fevral eşitdiyimiz yəni ki o dövrə getdik də. Yenidən elə bil təzədən yetim qalmaq budur da. Ümid idi ki bəlkə sağdılar. Bəlkə gələrlər. Gəldik burada axtardıq. Davam edirik. Rusiya-Ukrayna müharibəsinin növbəti ən gərgin gecəsi. Ötən gün Rusiya Kiyevə 60 şahid dronu ilə hücuma keçib. 90 raket isə şəhərin müxtəlif istiqamətlərinə atılıb. Ukraynanın isə buna cavabı fərqli olub. Belqradla yanaşı Rusiyanın enerji infrastrukturları dronlarla vurulub. Birləşmiş Ştatlar isə Ukraynadan Rusiyanın enerji infrastrukturlarına hücumları dayandırmağı tələb edib. Ölüm-qalım mübarizəsi aparan bir ölkədən bunu tələb etmək qəribə səslənsə də bildirilir ki, hücumlar neftin qiymətinin artmasına və nəticədə Birləşmiş Ştatların daxili bazarında benzinin bahalaşmasına səbəb olur. Bu isə öz növbəsində seçki ərəfəsində Bidenin reytinginə mənfi təsir göstərir. Rusiya-Ukrayna müharibəsi intensiv şəkildə davam edir. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə gecə boyu Xmelnitsk, Zaporojye, Kiyev, Dnepr, Xarkov daxil olmaqla bir çox şəhər dron və raket hücumuna məruz qalıb. 60-dan çox pilotsuz uçuş aparatı və 90-dan çox müxtəlif tipli raketlərdən edilən hücumda mülki infrastruktura ciddi ziyan dəyib, insanlar evlərini tərk edərək sığınacaqlara getməyə məcbur olublar. Çox pis silkələndik. İndi necə yaşayacağıq? Mənzilimin təmiri üçün dəstəyə ehtiyacım var. Uşaqlar çox qorxurlar. Hücumdan sonra onlar sığınacağa gediblər. Baş verənlər bizim üçün çox ağrılıdır. Hücumlarda əsas hədəflərdən biri də Ukraynanın enerji infrastrukturu olub. Ukrayna Prezident Administrasiyasının məlumatına görə müxtəlif bölgələrdə enerji infrastrukturlarının zədələnməsi nəticəsində 1 milyondan çox insan elektrik enerjisiz qalıb. Öz növbəsində Ukraynada Rusiyanın bir sıra şəhərlərinə raket və dronlarla hücum edib Rusiya Müdafiə Nazirliyindən verilən məlumata görə Belqrad edilən hücumlar nəticəsində bir nəfər ölüb, iki nəfər yaralanıb, ümumi 31 mənzil və 12 avtomobil zərər görüb. İntensiv döyüşlərin getdiyi ərəfədə Avropa İttifaqı liderləri Brüsseldə mübarizəni müzakirə etmək üçün toplaşıblar. Görüşdə liderlər Rusiyanın dondurulmuş aktivlərinin Ukraynaya verilməsinə razılıq veriblər. Avropa Komissiyasının sədri Ursula von der Leyen aktivlərdən Kiyevə silah sursat almaq üçün istifadə ediləcəyini bildirib. Məmnunam ki, liderlər dondurulmuş Rusiya aktivlərindən əldə edilən gəlirlərdən istifadə etmək təklifimizə razılıq veriblər. Bunun sayəsində Ukraynanı hərbi texnika ilə təmin edə biləcəyik. Qərb dövlətlərinin bu niyyəti isə Rusiyanın qəzəbinə tuş gəlib. Rəsmi Kreml bildirib ki, Rusiya aktivlərinin müsadirə edilməsi fəlakətlə nəticələnəcək. Bu arada daha bir diqqət çəkən açıqlama Macaristandan gəlib. Brüsselə gəlib siyasətçilərlə söhbətləşsəz, təəccüblənərsiniz.
Orada müharibə abuhavası var. Hər kəs müharibə dili ilə danışır. Bizim mövqeyimiz isə fərqlidir. Biz deyirik ki, bu Rusiya ilə Ukrayna arasında olan müharibədir. Təbii ki, müharibə bizi də narahat edir. Çünki qonşu dövlətləri. Ancaq onlar öz mübarizələrini aparırlar. Biz isə başqa ölkəyik, fərqli cəmiyyətik, fərqli maraqlarımız və yanaşmalarımız var. Rusiya sakit durmalı olduğu mövzularda məsafəli davranmır. Onlar Ukrayna vasitəsilə Rusiyaya qarşı öz müharibələrini aparırlar. Bu arada NATO Hərbi Komitəsinin rəhbəri Rob Bauer Kiyevə səfər edib. Prezident Volodymyr Zelenski ilə görüşən Rob Bauer Ukrayna Silahlı Qüvvələrinin başkomandanı Aleksandr Sırski ilə də bir araya gəlib. Görüşdə Kiyevin sursat təchizatı və hava hücumuna müdafiə vasitələri ilə təmin olunması müzakirə olunub. Novruz tətili günlərində paytaxt Bakıdan və ölkəmizin müxtəlif şəhərlərindən olan əhalinin bir hissəsi istirahət üçün bölgələrə üz tutur. Əsas turizm zonalarından biri sayılan Quba insanları daha çox cəlb edən məkanlardandır. Bəs bu günlərdə Qubanın turizm ocaqlarında xidmətlər necə təşkil edilib? Qubada istirahətlə bağlı sualları bölgə əməkdaşlarımız hazırladıqları reportajda cavablandırmağa çalışıblar. Novruz bayramının Ramazan ayına təsadüf etməsi, eləcə də havanın qeyri-sabit keçməsi bu il bölgələrə üz tutanların sayında da özünü göstərir. Bununla belə bayram günlərini füsunkar təbiətin qoynunda keçirənlər heç də təəssüflənmirlər. Kimi göllə qayıqla üzür, kimi təmiz havada təbiətin gözəlliklərindən zövq alır. Quban bilir ki, gözəl təbiəti var, gözəl havası var. Mən özüm də qubalıyam. Və ona görə elə bayramlarda, özəl günlərdə çalışırıq ki, həm öz doğma yurdumuza gələk, doğma yurdumuzda dincələk. Həqiqətən bura sərf olunan tüm məbləğə dəyər. Çünki həyatımızdan bir özəl günü qeyd edirik. Və milli bayramımızdır. Adət-ənələrimizi qoruyub saxlamalıyıq. Biz Sumqayıtdan gəlmişik. Novruzu burada keçirtməyə gəlmişik. Çox maraqlıydı, çox əyləndik, çox gözəl təşkil olmuşdu hər şey yüksək səviyyədə. Hətta yeni Novruz proqramında yarışmalarda təşkil olunmuşdu. Qonaqlara hədiyyələr də təqdim olunurdu. Mən də o qaliblərdən biri oldum. Hava şəraiti sabitləşdikcə İstirahət günlərində bölgəyə üz tutan turistlərin də sayı artmağa başlayıb. Onu da qeyd edim ki, Qubaya gələn turistlər əsasən buranın füsunkar təbiətinə və özünə məxsus mətbəx nümunələrinə xüsusi üstünlük verirlər. Təklif olunan qiymətlər isə müxtəlifdir. Dincəlməyə gələnlərin əksəriyyəti qiymətlərin əl yandırdığını deyir. Qiymətlər biraz münasib olsa təbii ki, yaxşı olar, hər kəsin büdcəsinə uyğun olsa. Çünki bayram günləri falan hamı istirahət eləmək istəyir. Əsasən də bayram günlərində otel və restoranların qiyməti 2 qat olur. Bu da insanların büdcəsinə uyğun gəlmir. Turizm menecerləri qiymətlərdə endirim etdiklərini, lakin xidmətlərin maya dəyərinin yüksək olduğunu bildirirlər. 2 nəfər üçün olan qiymətlər 140 manat, 200 manat arasında dəyişdi. Burada daxil idi qidalanma, müxtəlif əyləncəli proqramlar, axşam bayram şov proqramı və digər otelin spa xidmətləri və s. Ümumi otaqlarda görünən ki, müəyyən qədər artım ki var, o da qiymət artımı deyil. Otağın xərci hesablanarkən onun üzərinə gələn qidalanma xərcləridir. Bayram günlərində paketlər yaratdıq ki, ora qidalanma, əyləncə, müəyyən şov proqramlar daxil etdik. Onun da ümumi xərci otaq üzərinə gəldi. Turizm obyektlərində bayramla əlaqədar təşkil edilən xüsusi qiymətlər martın 27-sinə dək davam edəcək. Baharın gəlişi və Novruz bayramının qeyd edildiyi bu günlərdə həm də qədim el adətləri, tarixi oyunlar yada düşür. Təəssüf ki, ölkəmizdə bəzi milli oyunlar demək olar unudulmaqdadır. Lakin Qaxın Ənbərçay kəndində milli ənənələrimiz bugün də yaşadılır. Kətdə tarixən at saxlayan, atdan istifadə edən çox olub və at yarışlarının keçirilməsi də həmin istəkdən irəli gəlir. Qaxın Ənbərçay kəndində hələ qədim zamanlardan at insanların həyatında mühüm rol oynayır. Maraqlıdır ki, bugün də kənddə at saxlayanların sayı az deyil. Əsasən təsərrüfat işlərini atla görən Ənbərçaylılar el bayramlarında qədim oyunları, yarışları da unutmurlar. Atlar tarix boyu insanın ən vəfalı dostu hesab oldu. Bu mənada Qaxın Ənbərçay kəndində at yarışlarının keçirilməsi heç də təsadüfi deyil. İllərdir ki, burada bayram günlərində at yarışları keçirilir. Kənd sakini Şahin Yusifov at yarışlarının təşkilatçılarından biridir. Deyir,
gözünü açandan həyətlərində at görüb. Bugün də özü iki at bəsləyir. Müsahibimin sözlərinə görə, bu yarışların keçirilməsində əsas məqsəd gənclər arasında sağlam mühit formalaşdırmaqdır. Bizdə bu çoxdan bu yarışları həmişə keçirmişik. Bu indi yenə də məsəl üçün bu cavanların bizdə çaparlar çox olduğu üçün, həvəskar çox olduğu üçün gənclərimizin idmana, bu atçılığa belə həvəsi olduğu üçün bu şey ərsəyə gəldi. Və beləcə yarışlara start verilir. 18 çapar kənd daxili yollarla mübarizəyə qoşulur. Kiçikdən böyüyə hamı yarışları maraqla izləyir. Hər il olduğu kimi bu il də bizim kəndimizdə ənənəvi olaraq at yarışları keçirilir və kəndimizin igidlərinə halal olsun ki, bu yarışları, bu ənənəni qoruyub saxlayıblar. 6 kilometrlik məsafəni ən tez qət edən isə yarışlara ikinci dəfə qatılan 19 yaşlı Nicat Mahmudov olur. Neçə dəfə belə kəndimizdə yarışlar keçibdir, 6-cıdır bu. Yəni, 2-cidir bu, 1-ci yerə çıxıram. Yəni, belə qabağımızda yarışlarda da belə neçə dəfələrə çıxaram, yer tutaram inşallah. Kənd Bələdiyyəsinin sədri Səxavət Hədisov deyir ki, bugün yarışlara qatılanlar həvəskarlardır. Gələcəkdə isə daha peşəkar çaparlar hazırlamağı düşünürlər. Çaparlarımız da kənd çaparlarıdır, peşəkar çapar deyil. Yəni ki, ola bilər, nəsə səhvlərə, qüsurlara yol verə bilərik. Yəni, burada peşəkar deyən bir şey yoxdur da. Hər kəs həvəskar çaparlardır burada sadəcə olaraq. Yəni, inşallah ki, bunu qarşıdan gələn illərdə də adət ənənə halında yaşatmaq fikrimizdədir. Sədr onu da əlavə etdi ki, qarşıdakı illərdə bu tarixi ənənəni daha mükəmməl şəkildə bərpa edib, Qaxın digər kəndlərindən olan çaparları yarışlara qatmaq, nəticədə ümumrayon oyunlarının keçirilməsinə nail olmağı planlaşdırırlar. Hörmətli tamaşaçılar, az öncə qeyd etdiyimiz kimi Cenevrədə Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova və Ermənistan Milli Assambleyasının sədri Alen Simonyan arasında görüş keçirilib. Görüşün təfərrüatları barədə İsveçrədəki əməkdaşımız Süleyman Həmidov məlumat verəcək. Azərbaycan parlamentinin sədri Sahibə Qafarovanın Ermənistanla həmkarı Alen Simonyanla Cenevrədə baş tutan görüşü sayılı dəqiqələr öncə bitdi. Kadrlardan da görürsünüz. Alen Simonyanın korteci hazırda məkanı tərk eləyir. Qeyd eləyim ki, bugünkü görüş parlamentlərarası ittifaqın Cenevrədə keçirilən növbəti assambleyası çərçivəsində baş tutub və bu görüş parlamentlərarası ittifaqın təşəbbüsü və vasitəçiliyi ilə təşkil olunub. Aparılmış müzakirələr zamanı Azərbaycan və Ermənistan arasında davam edən sülh danışıqları fonunda iki ölkənin parlamentinin sülh prosesinə hansı formada dəstək göstərə biləcəyi məsələlər nəzərdən keçirilib. Amma bizim çəkiliş əsnasında bir məqam xüsusi olaraq diqqətimizi çəkdi. Belə ki, görüş əsnasında Alen Simonyan qarşısına bir vərəq və bir qələm qoymuşdu və danışıqlar əsasında orada xüsusi qeydlər aparırdı və özünə lazım olan qeydlər aparırdı. Ümumilikdə isə deyə bilərik ki, görüş konstruktiv formada keçildi və tərəflər parlamentlər səviyyəsində dialoqun davam etdirilməsi barədə razılığa gəldilər. Adam başına düşən ümumdaxili məhsulun həcmi, uzun ömürlülük, sosial təminat səviyyəsi, azadlıq, xeyirxahlıq və s. Bu sadalananların təmin olunması insanın xoşbəxt olması üçün kifayətdir. Finlandiyada olduğu kimi, əhalisinin sayı 5 milyondan bir az artıq olan bu ölkə dünyanın ən xoşbəxt ölkəsidir. Finlandiya 7-ci dəfədir ki, dünyanın ən xoşbəxt ölkəsi seçilib. Bu barədə Birləşmiş Millətlər Təşkilatının illik hesabatında qeyd olunub. Bildirilib ki, Finlandiya dünyanın ən xoşbəxt ölkəsi seçilmək üçün əsas kriteriyalara cavab verir. Bura söz azadlığı, korrupsiyanın olmaması, iqtisadi və sosial göstəricilərin yüksək olması aiddir. Ölkələr 10 ballıq şkala üzrə qiymətləndirilib. Burada əsas göstərici maddi durumdur. Digər göstərici insanların sağlam və uzun ömürlü olmalarıdır. Eyni zamanda Skandinaviya ölkələrində cəmiyyətin sosial quruluşu fərqlidir. Burada insanlar bir-birlərinə, eləcə də qurumlara güvənirlər və həmin müəssisələr fərdi olaraq insanlara dəstək göstərir. Digər cəmiyyətlərdə isə təəssüf ki, bu azdır.
Skandinaviyada yaşayanlar xoşbəxt olsalar da, Amerika Birleşmiş Ştatlarında, Qərbi Avropa ölkələrində bunun əksini görürük. Məncə, Birləşmiş Ştatlarda, Qərbi Avropada və Birləşmiş Krallıqda xüsusilə gənclər arasında vəziyyəti düzəltmək, onları xoşbəxt etmək üçün nəsə etməliyik. Dünyanın ikinci xoşbəxt ölkəsi Danimarka, üçüncüsü İslandiya seçilib. Siyahıda ən bədbəxt iki ölkə isə müharibədən əziyyət çəkən Əfqanistan və Livandır. İTV Xəbərin bugün olan sonuncu buraxılışını izlədiniz. Hörmətli tamaşaçılar, sabah yenidən qarşınızda olmağa çalışacağıq. Sağ olun, sağlıqla qalın.